Xəbər verdiyimiz kimi 4 gün öncə Astara rayonunun Ərçivan qəsəbəsində gənc ailənin üzvlərinin hamısının ölümü ilə nəticələnən dəhşətli yol qəzası baş verib. Cənublu AS saytı ailə üzvlərinin birgə fotosunu yayıb. Şəkildə gördükləriniz Şiyəkaran kənd sakini 31 yaşlı Mirzəmməd Əliyev, onun həyat yoldaşı, Cəllabad rayon sakini 22 yaşlı Fərqanə Əliyeva və onların 3 yaşlı uşaqları Gülxanım Əliyevadır. Qeyd edək ki, qəzaya düşən BMW markalı avtomobilin sürücüsü Mirzəmməd Əliyev həyat yoldaşı və 3 yaşlı övladı ilə birgə Bakıdan Astaraya gedibmiş. Paytaxtda çalışan gənc Şiyəkaran kəndində yaxınlarını gördükdən sonra həyat yoldaşı və qızı ilə birgə Astara şəhərinə parka gəzintiyə çıxmaq qərarına gəlib. Onun idarə etdiyi avtomobil Rusiyaya məxsus tıra çırpılıb. Nəticədə avtomobil alovlanıb və maşında çıxılmaz vəziyyətdə qalan 3 nəfər yanaraq dünyalarını dəyişiblər.